İdman Araşdırmalar Mərkəzinin İlin Qalibləri 2020 layihəsi üzrə mükafatçıları müəyyənləşib. 8 nominasiya üzrə qaliblər onlayn qaydada açıqlanıb. Ardıcıl 8-ci ildir həyata keçirən layihə vətən müharibəsindəki böyük qələbəyə həsr olunub. İlin ən böyük qalibi Azərbaycan ordusu olduğundan namizədlər vətən müharibəsi vaxtı döyüşən, şəhid və qazi olan, erməni terrorundan əziyyət çəkən, orduya maddi, mənəvi və təbliğatı dəstək verən idman ictimaiyyətinin nümayəndələri, idman qurumları, yerli və əcnəbi idmançılar, məşqçilər və jurnalistlər, eləcə də il ərzində keçirilmiş yarışlarda Ermənistan təmsilçilərinə qalib gələn Azərbaycan idmançılar arasında seçilib. Özündə 44 günlük müharibəni eytifa edən 4+4 finalı adlı mükafatlandırma tədbirində yalnız ilin döyüşkən futbolçusu nominasiyasında qalib olan şəhid İlqar Bürcəliyev təltif olunub. Şəhidin atası Vüqar Bürcəliyevə plaketi Zirə komandasının baş məşqçi Rəşad Sadıqov təqdim edib. Əlbəttə ki, qüruruydum mənim oğlumdan, necə deyim, fəxr edirdim həmişə. Günü-gündən də artır bu fəxrə. Yəni, İlqarın elədikləri, gördükləri işlər üzə çıxır. Və bu şəhid olarkən də arzusu olub elə ki, yəni, məni elə aparası ki, deyib, yəni, hamı bilsin, bütün Azərbaycan görsün ki, mən necə qəhrəman olmuşam. O, 2016-cı ildə yazıb bu sözləri. Mən fəxr edirəm ki, qarın atasıyam mənim. Çox sevindiricidir ki, yəni, bəs bu, bu seçimin qalibi İlqar oldu. Hamımızı sevindirir, hamımızı fərqləndirir, hamımızı qürurlandırır. İlqarın belə bir xəyalı vardı. Vüqar mənim işi danışırdı ki, yaxşı futbolçu olmaq istəyir, atası danışır demişə. Amma ondan daha uca zirvəyə ucaldı, şəhid oldu. İşğal altımızda olan torpaqların azad olması yolunda şəhid oldu. Qəhrəmanlıq göstərdi, sücaət göstərdi. Allahdan ona rəhmət diləyirik. İnşallah, ümid edirəm ki, qardaşı onun futbolçu kimi xəyalların həyata keçirdəcək. İlin döyüşkən idman xadimi vətən müharibəsində iştirak edən Qəbələ klubunun prezidenti Fariz Nəcəfov seçilib. İlin döyüşkən idmançısı adına cüdoçumuz Şəhid Cəbrail Dövlətzadə layiq görülüb. İlin döyüşkən legioneri nominasiyasında Məsud Özil ən çox səs yığıb. İngiltərə Arsenalının Türkiyə əsilli Almanyalı futbolçu vətən müharibəsində Azərbaycanın maraqlarını müdafiə edərək təbliğatı dəstək verib. Döyüşlərə qatılan Qəbəli İdman Klubunun məşqçi Bəxtiyar Abbasov ilin döyüşkən məşqçi seçilib. İlin döyüşkən komandası üçün nəzərdə tutulan mükafat Qarabağ Futbol Klubuna verilib. İlin döyüşkən idman qurumu Azərbaycan Cüdo Federasiyası seçilib. İlin döyüşkən jurnalisti isə vətən müharibəsində iştirak edən Qazi Daşqın Əziz olub.